Təbii ki, düyələrin yemləməsində, rasionlarda da müxtəlif cür tərkiblər vardır ki, onlara xüsusi mütəxəssislər diqqət yetirir ki, bunlar hər bir fermalarda fərqli ola bilər təbii ki. Lakin əsas diqqət yetirməli olan məqam da onların artıq çəkidən qorumaqdır. Düvələr 8 ayda aldığı rasiondan tam fərqli 9-cu ayda rasion alırlar ki, onlar doğuşuna artıq az qaldığı üçün həm özlərinin, həm balalarının metabolizması, əzələləri, sümükləri güclənsin və gələcəyi üçün həm özünün inək dövründə, həm də buzovları olduğu balaların dövründə daha sağlam, daha möhkəm, daha da güclü heyvan versin. Xatırladım ki, bütün düvələrdə bu ilk doğumlar elə bir şəkildə olmalıdır ki, o həm anasına, həm də buzova zərər vurmasın. Çünki ilk laktasiya dönəminə başlayır və o analığına onun zərər vurarsa, doğum etdiyi zaman da çətin doğum yaşayarsa, artıq o düvədə bir zədələnmə olar və buzovda da bu zədələnmə izi qalmağa davam edər.